Talış Tapqaroğlu Qaşaltı Sanatoriyası yeni avtomobil yolunun inşasının 22-ci ilin sonuna dək yekunlaşdırılması planlaşdırılır. Tərtər rayonunun Talış, Göranboy rayonunun Tapqaroğlu və Qaşaltı Qaraqoyunlu kəndlərini keçməklə Naftalan şəhərinə doğru uzanan yeni yolun inşası yol boyu yerləşən yaşayış məntəqələrinin sakinlərinin rahat gediş-gəlişi ilə bərabər bölgənin sosial-iqtisadi inkişafına töhfə verəcək. Həmçinin Tərtər şəhəri ilə yanaşı alternativ olaraq Naftalan şəhərindən də bu istiqamətdə rahat və təhlükəsiz hərəkəti təmin edəcək.